Bir içtimai qınaq mexanizmi institutu işləməlidir. Bir içtimai cəzalandırma, linç yox, Allah eləməsin, mən demirəm kimsə linç eləsin. Amma ictimai cəzalandırma ən azı mənəvi şiddətlə cəzalandırmaq mümkündür ki, bunu da elə hər yerdə eləmək olar. İndi sosial şəbəkələr də buna imkan verir. Mən başa düşürəm, hətta məsələn o Qəbələdə və yaxud Oğuzda sizin arxanızda gələn polislər, eyni zamanda məsələn yerli siyasi təşkilatlanmalara bu cür mane olan başqa hüquq mühafizə orqanlarının əməkdaşları, bunlar indi göbələk deyirlər ki, yerdən çıxmayıb ki, bunların da valideynləri var, qohum əqrəbası var, uruğu turuğu var, kökü kəsilsin, nəsli var, sülaləsi var, kökü kəsilsin de heç nə ona görə deyirəm ki, axı bu nəsildə, bu sülalədə bir normal adam yoxdur mu ki, həmin o polis nəfərinin üzünə desin ki, sən ləyaqətsiz işlə məşğulsan, belə şeyi eləmə. Bəlkə biraz hissləndim, səsimi tonum qaldırdım, üzr istəyirəm, amma doğrudan belə, Əcəb. Vallah belədir, bunun o belə fərqli izahatı yoxdur. Fərqli izahatı yoxdur. Görün, ölkənin ictimai fikrini nə qədər ləyaqətsizlik müstəvisinə gətirib otuzdura bilirlər ki, hansısa qudurğan bir məmurun, yaramaz bir, dərisi 5 qəpiyə dəyməyən, amma rüşvət və korrupsiya pulu ilə rangı qaldırılmış Kərəm Həsənov kimi elə cinayətkarın birinin hələ bir qovma qarabəsi də bir rayonda belə özünün ağlına nə gəlir, o hərəkət eləyə bilir. Olmaz axı, bəs axı bunun qarşısına kimlərsə çıxmalıdır. Bunun qarşısına xalq çıxmalıdır. Bu cür hadisələrin qarşısına çıxmağı bacarmayan xalqın heç azad olmaq haqqı da yoxdur. Yoxdur da, azadlıq haqq edilən nimətdir. Tamamilə sizlə razıyam Qəmməd bəy, məhz o Quba hadisələri, İsmaili hadisələri də məhz bu zəmində baş vermişdir. Yəni rayon əhalisinin, sakinlərin ünvanına o qudurğan məmurların, övladlarının təkramiz ifadələrindən sonra insanlar çılgın şəkildə meydanlara açıb o hadisəni törətmişdir. Bəy, mən bir söz deyim. Əvvəla o hissəsində ki, bax bu polislərin qohum məqrəbası, qonşusu, nəslində adam yoxdur, niyə demirlər? Mən sizə deyim, bəy, deyirlər. Necədir? O qohum məqrəbə də iki qismə bölünür. Polis rəisdir, bu, bir çox ona yaltaqlanır ki, bax, fəxr edir ki, məsələn, mənim qohumum bölmə rəisidir, idarə rəisidir. Bizdə Uqalon Rozsk deyilər də bu cinayət adı. Uqalon Rozsk'dır, belə işi düşür, ondan xahiş edir. Deyənlər də, mən öz təcrübəmdə bilən digər müsavatçı və cəhdəşlərin təcrübəsindən bilirəm ki, nəsillərində belə qudurğan polis, məmur, saxtakar, müəllim, seçki komissiyası üzü olanda o adamlar bu işlərə hazırlarsa deməli onlarda ləyaqət qanacaq yoxdur. Ar olsun kəlamından, sözündən onlar arranası deyirlər. Bax o cür qohumlar da, yəni doğrudan da bu şeylərdə görə utanç hissi keçirən, bu işlərin yolu verilməz olduğunu düşünən qohumlar da ya onlarla həmişə konfliktə didəşirlər ya da danışmırlar. Çox adamlar var, bax eşitmişəm, deyir ki, filan kəs mənim doğulmaca daim, ya xalam mı oldu, danışmırlar. Çoxdur belə hadisələr belə. Bu məsələn bir tərəf. İkinci Cəlilabadda Kərəm Həsənovun qardaşı oğlunun belə bir şey eləməsi, mən dəqiq deyə bilmərəm belə bir. Əmisi oğlunu, mən istinad edirəm Cəlilabaddakı mənbələrdə, mən havadan götürmürəm. Adam yazıb, mən də maraqlanmışam bu kişiyi, oradan götürüb oxumuşam. Mən deyirəm ki, 100% dəqiq deyə bilmərəm bu informasiya doğrudur, doğrudur. Amma istisna eləmirəm. Amma elə bir hadisə baş veribsə də, bax tam məsuliyyətlə deyirəm və izah edəcəm. O, bax o qudurğan, o qardaş oğludur, əm oğludur, onun arxasında İlham Əliyevdir. O himayəlik, o göndərir. Niyə? Baxın, bu ölkədə nə qədər məmur övladları qudurğanlığı faktı var. Cinayət faktı. Bax, Oasis restoranda göstərilər, video çıxmışdı, yazıq qarsonu, ofisiantı 4-5 bıçaq vurdu, yaraladı. Nə oldu? Kim nə dedi? Və yaxud bu Şamaxınka deyilən ərazidə 4-5 il bundan qabaq iki qız avtomobildə gediblər, bunların da arxasında üçün bir bahalı maşın. İlişiblər bu qızlara, sataşıblar, daha şəhərdə qovublar, bunlar gəlir benzin doldurunda nəsə deyiblər, onlar da sərt cavab verib götürüb güllələnmişdir, maşına ateş açmışlar. Nə oldu? Təsəvvür tapançı ilə gəzirlər, cinayət qaldırılmalıdır, heç nə. Və
Və yaxud tutaq ki, baş nazirin müavini nəvəsi nə elədi? Məhv elədi bir ailəni, nə qədər yaralı. Kimlidir? Yalanı saldılar, məcbur oldular o ictimai şeydən, cinayət işi qaldırdılar, heç bir il çəkmədi orada istintardılar. Sonra açdılar, buraxdılar ki, sən demə bunu, buna qarşı qaldırmış cinayət işi doğru döymüş, yazılar getdilər. Video göstərirlər ki, hansısa məmurun oğlu aeroport yolunda maşını tərsinə sürür, dostlarımla bərabər. Bizə bu video, kim ona nə deyir? İlham Əliyev o boş-boş danışmağına baxmam, bir də eşitsəm, bir də eşitsəm, min dəfə deyib ki, bir də eşitsəm, ağaçlar kəsilməsin, bir də eşitsəm, hər dəfə deyəndə ki, İlham Əliyev, bir də eşitsəm ki, harada ağaçları kəsiblər, ağaç kəsim daha da sürətlən, daha da şiddətlən. Sadəcə olaraq, ağaç kəsib yerində obyekt tikənlərdən daha çox pul alırlar ki, bəs bu prezident deyibdir. Bircə o qiyməti qaldırır, o heç nəyə yaramır. Mən bir misal deyim, mənim yanımda Heydər Əliyev o çıxış elədi ki, ağacı kəsəndə elə bilirəm, nəvələrimin başını kəsirlər, bir də belə bir şey rast gəlsəm, bax bu Neftçi İdman Sağlamlıq Komitəsi, Neftçi Baza deyilən bir yer var. Dedilər ki, bu deputat Adil Əliyevində şərab evi var. Gəldi orada 12 dənə səhv eləmizə, o deyəndən 2-3 gün sonra o şam ağaçlarını kəsdilər, orada şərab evi, bir də market dikdilər. Yəni, bu, o sözlər boş şeydir ki, məmur evladı bir də belə şey olsa, özü atası cəzalanacaq, elə bir şey yoxdur. Məmurlar o vaxt cəzalanır ki, obşikat yolda nəyəsə gizlədirlər, hansısa zibili ortaya çıxır ki, məlum olur ki, aldadı İlham Əliyevi, onda cəzalanırlar. Yoxsa məmur xalqı əzir, üzrəsən, minir, öldürür, talir, ondan zövq alır, deyir, bəs mən belə tapışmışam, belə də olmalıdır. Və ona görə mən istisna eləmirəm ki, Kərəm Həsənov onun əmsi oldu, qardaşı oldu, o işi eləyə bilərdi. Niyə də eləməsin? Çünki bu ölkədə məmurlar üçün bütün azadlıqlar verilibdir. Onlar kasıb cəmatı, belə qara cəmatı əzədə bilərlər, təqrid edə bilərlər, sataşa da bilərlər. Kim onları cəzalandıracaq? Cəzalandıracaq. Yox deyilə bir şey. Hökumət, qanun yoxdur. Bir o var ki, belə bir hadisələrdən sonra, məsələn, Quba, İsmaili hadisələri baş verə bilər. O da görünür, hər saat baş vermir. O bir tutmalı da momenti bəzən olur, belə cəmiyyətdə bir qılcım kifayət edir ki, ayağa qalsınlar. Bu nə zamansa cavabı veriləcək, amma mən istisna eləmirəm və bir daha bu sözlərimdən təsdiqləyirəm ki, bu cür qanunsuz əməllərin dalında şəxsən İlham Heydəroğlu Əliyev durur. Nədən ki, bu cür hərəkətləri eləmək çox sadə, çox rahatdır. Hələ heç kəs qanun qarşısında cavab verməyibdir. Heç kəs cəzalanmıyıbdır. Bax, indi belə tutaq ki, belə qudurğanlıq yox, başqa bir qudurğanlıq olsun. Tutaq ki, İlham Əliyev hamısının həyat tərzini, oğurluğunu bilir. Amma Rövnəq Abdullayevin oğlu Rəşad Abdullayevin 1 milyon 200 min doları saatinlə bağlı məsələ çıxdı. Beynəlxalq səviyyədə, İspaniyanın İbiza adasında məlum olur ki, bunun saatinə olur. Nə iş gördü İlham Əliyev? Nə elədi onu? Rövnəq Abdullayeva nə dedi, onun oğluna nə dedi, hansı addım attı, hansı sərəcan verdi, hüquq mühafizə orqanları nə iş gördü, heç nə. Bu onun acizə sübutudur, təksib edilmə sübutudur ki, bu cür hərəkətləri şəxsən İlham Əliyev stimullaşdırır. O bizim hansı düşüncü ilə hakimiyyətə yatmışır. Deyir ki, hakimiyyət bizə nədən ötürü lazımdır? Biz bu hakimiyyəti niyə dişimizlə, dırnağımızla qoruyuruq? Niyə xalqın iradəsinə, beynəlxalq iradəyə, qanunlara zidd olaraq bu hakimiyyəti ələ keçirmiş? Biz bunun dadını çıxartmalıyıq, ləzzətini görməliyik. Çoxlu pul toplamalıyıq, var dövlət toplamalıyıq, istədiyimizə sataşmalıyıq, istədiyimizi öldürməliyik. Bu azadlıqlar bunlara lazım. Yoxsa onlara hakimiyyət ona görə lazım deyil ki, Azərbaycan xalqına xidmət edilsinlər, onun hansı problemi nədir? Ona görə deyirəm, bu cür qanunsuz hərəkətlərin arxasında şəxsən İlham Əliyev durur. Durmursa, əgər təklif eləmək istəyirsə, hər günə bu tipli bir şeylər çıxır. Cəzalandırsın, bax elə dedim, Rəşad Abdullayev məsələsinə görə, soxsun dama Rövnəq Abdullayev, soxsun dama, görüm soxa bilir ya yox.